bayrak meydanları inşa olunur. Dekabrın 1-dən etibarən Laçın rayonunun işğaldan azad olunması ilə Azərbaycanın ərazi bütövlüyü tam şəkildə təmin olunub. Bölgələrdə bu münasibətlə maraqlı aksiyalar keçirilib. Cəllabadın Seyid Bazar kəndində işğal altındakı son rayonumuzun azadlığa qovuşması münasibəti ilə bayraq meydanı inşa olunub. Kənd gənclərinin təşəbbüsü ilə ərsəyə gətirilmiş bayraq meydanı kəndin ən hündür təpələrinin birində inşa olunub. Bayrağın uzunluğu 6, eni isə 3 metrdir. 17 metr hündürlüyündə olan bayraq dirəyi sayəsində, hətta qonşu kəndlərdə də dövlət bayrağını seyr etmək mümkün olacaq. Açılış mərasiminə kənd gəncləri ilə yanaşı, əskər və qazi valideynləri də qatılıb. Qeyd edək ki, analoji aksiya bir müddət əvvəl Cəllabadın digər kəndlərində də həyata keçirilib. Bu günləri bu bayrağın burada dalgalanmasının səbəbi 2-ci Qarabağ müharibəsi başlayan ilk gündən bizim kəndimizin vətənpərvər oğlanları birlikdə biz belə bir qərara gəldik ki, inşallah işğalda olan bütün torpaqlarımız azad olunan günü biz bu bayrağı kəndimizin ən yüksək yerində dalgalandıracağız. Kənd ərazisində ən yüksək zirvə harca 150-200 metr hündürlüyündə olan təpənin üstündə biz bu bayrağı kənd cavanlarının, vətənpərvər cavanların köməyi ilə burada qaldırıldı. 15 metr onun dəmir dirəyin uzunluğudur. 6 metr bayrağın uzunu, 3 metr enidir.